Salam, sizləri Unudulmuş Tarix Assur kanalında xoş gördük. Artıq qeyd etdiyimiz kimi, əgər biz tarixə saqlarla, hunlarla, göytürklərlə baxası olsaq, saq, hun, göytürk pəncərəsindən baxası olsaq, onda biz tariximizin üçdə ikisini itirmiş olarıq. Və belə olan halda Türk tarixini ört-basdır etmək istəyənlər, geri qalan tariximizin üçdə ikisini digər millətlərin adı ilə, farslarla, samilərlə, və ya ölmüş, itmiş xalqlarla, mədəniyyətlərlə bağlayacaqlar. Misal üçün, mədəni tarixi irsimizi izləyənlər onlarla qalanın adının Qız Qalası olduğunu bilir. Qala, müdafiə qalası və ya hər hansısa bir şəhər qalası və bu qalaların adının bir qadın cinsi ilə, bir qız ilə bağlı olması. Niyə bizim qalalarımız bir qadın cinsini ifadə edən qız adı ilə bağlıdır? Buna misal göstərəsi olsaq, İsmayıllı rayonunda Talastan kəndində olan Qız Qalasını və ya Gədəbəydə Mesi çayının yanında olan Qız Qalası. Düzdür, bu qalaya bəzən Namərd Qalası da deyilir. Lakin yerli əhali bu qalaya Qız Qalası deyir. Və həmçinin Azərbaycan Respublikasının paytaxtı Bakı şəhərinin ən məşhur simvolu olan Qız Qalası. Mimarlığı ilə, tikiliş üslubu ilə əvəzsiz, dünyada yeganə olan, nacidə bir qala və bu qalanın adı Qız Qalasıdır. Qız Qalası ilə adlanan qalaların sayı 10 deyil, onlarladır. Və yenidən sualımızı təkrarlayırıq. Nəyə görə qalaların adı Qız Qalasıdır? Və ya tariximizi silmək istəyənlər qəsdən bu qalaları Qız Qalası olaraq qeyd etmişdir. Axı, min illərə sinə gələn və həmsinin zamanında düşmənlərə sinə gələn bu qalalar niyə Qız Qalası adlanmışdır? Bir qalanın adı, bir qadın cinsinin adı ilə bağlı ola bilərmi? Heç kiri öldürən Tomrisin belə adına qala yoxdur. Amma onlarla qalanın adı Qız Qalasıdır. Və artıq qeyd etdiyimiz kimi, Türk tarixindən öncəki bir Türk tarixi də var. Aslar, sular, urlarla başlayan bir tarix. Və biz bu tarixi bilmədikcə, bizim qalalarımızın adı Qız Qalası olacaq. Qəhrəmanlarımız Yunanın, Farsın, Romanın adına yazılacaq. Dastanlarımız həmçinin Yunanın, Romanın adına yazılacaq. Və hətta elə bir vəziyyət yaranıb ki, biz Yunanların, Romalıların, Farsların sevincinə şərik olaraq bu dastanlarda ölən qəhrəmanlarımızın ölməsinə sevinəcəyik. Bugünkü mövzumuz as boyları ilə bağlı olacaq. Lakin mövzumuza keçməmişdən əvvəl 1944-cü ildə çəkilmiş bir sovet filmindən bir parçaya baxmağınızı istəyirəm. Оно спрятано, глубоко схоронено. Не верю я тебе. Послушай меня, красавица. Никому я этой тайны не открывал. Тебе открою. Теперь, Никита, слушай хорошенько. Сердце мое я спрятал в черном яблоке. Thank you.
ничего полететь не мог. Лети, чистый голубь, лети. Разнеси по всему свету, что нашел я в сердце Кощея. Прощайся с белым светом, змея подколодная. Дай воздуху, хочу! Что за воздух ты обманом живешь? Дай воздух, вот когда не будет у тебя ни одной головы, тогда я отдыхать станем. İkinci Dünya Müharibəsi gedir. Və Sovet Rusiyası niyəsə belə bir film çəkir. Və burada gördüyünüz bu şəxs kimdir? Bu personaj kimdir? Bu personajın adı Kaşrey'dir. Ölümsüz Kaşrey. Rus dilində Bessmertni Kaşrey deyirlər. Rus nağıllarının əvəz olunmaz zalım qəhrəmanı. Rusların düşməni. Ola bilsin ki, Türkiyə türküləri və ya Cənubi Azərbaycan türküləri bu personajı tanımır, bu obrazı tanımır. Hətta bu filmə baxmayıb. Lakin Sovet dönəmində, Sovet İttifaqı daxilində yaşayan türkülər, misal üçün, Azərbaycanlılar, Özbəklər, Kazaklar, Qırğızlar, Kazaklar, qısacası, Sovet İttifaqı daxilində yaşayan bütün türkülər bu filmə dəfələrlə baxıb və dəfələrlə Ölümsüz Kaşrey'in ölüm səhnəsində sevinib. Ruslara şərik olub. Rusların sevincinə şərik olub. Və bu Kaşrey'in ölməsi hər kəsin üzündə təbəssüm oyadıb. Və düşünə bilərsiniz ki, Rus nağıllarında olan hər hansısa bir personajın, daha dəqiq desək, Ölümsüz Kaşrey'in bizim mövzumuzla nə əlaqəsi var? Tələsməyin. Böyük bir əlaqəsi var. Rus nağıllarının əksəriyyətində var ölümsüz Kaşrey. O güclüdür. Hətta bəzi nağıllarda o sehirli gücə malikdir. O insanları qurbağaya çevirir, daşa çevirir. Bəzi nağıllarda onun güclü ordusu var. Və bəzi nağıllara görə ölümsüz Kaşrey'in ölümsüzlüyünün səbəbi onun canının Böyük bir palıd ağacının başında olan sandığın, içində olan doğuşanın, içində olan ördəyin, içində olan yumurtanın, içində olan iğnənin ucunda olmasıdır. Lakin bəzi nağıllarda isə ölümsüz Kaşrey'in gücü onun atındadır. Misal üçün biz belə nağıllara Maria Marevna nağılını misal göstərə bilərik. Bu nağılda ölümsüz Kaşrey'in gücü onun atındadır. Atında. Və beləliklə, Rus nağıllarına sirayət edən ölümsüz Kaşrey kimdir? Rus alimləri iddia edir ki, Kaşrey sözü Rus dilində olan kos sözündən formalaşıb və arıq deməkdir. Rus dilində kos sümük deməkdir və Kaşrey o qədər arıq olmuşdur ki, onun sümükləri sayılmışdır. Və bu səbəbdən də ona sümükləri sayılan mənasında kos deyilmişdir. Belə bir məntiqsizlik ola bilərmi? Arıq bir adam... Cılız bir adam və bütün ruslar bundan qorxmuşdur və ona ölümsüz demişdir. Gəlin tarixi vərəqləyək və görək tarixdə hansı nağıl personajı arıq olduğuna görə ondan qorxulmuşdur. Və bütün rus filmlərində obrazlaşdırılan Kaşrey hər zaman arıq, cılız və eybəcər verilmişdir. Lakin 1960-cı illərdə hər şey dəyişəcəkdir.
Səbəb isə bir türkdür. Qazaxıstan türkü. Orjay Süleymanov. Qazaxıstan şairi, yazıcısı və həmçinin Sovet dönəmində yenidən türkologiyanın səhlənməsinə səbəb olan şəxs. Orjay Süleymanov. Köçərlər və Rusya adlı bir məqalə yazdı. Və daha sonra Igor Polk haqqında bir məqalə yazdı. Və 1975-ci ildə Aziya kitabını yazdı. Kitabın adı Rus dilində az iya kimi yazılmış və hərfi mənada az və mən demək idi. Və həmsinin Asiya qitəsinin adı idi Asiya. Və Orjay Süleymanov tək başına, tək canına böyük sovet propagandasını və bütün dünya propagandasına qarşı dur demişdi. O türklərin gizlədilmiş, unudulmuş tarixini yenidən göstərmişdi. Küllər altında qalan türk ocaqlarını yenidən işıqlandırmışdı. Mövzumuz birbaşa Aziya kitabı və ya Orjay Süleymanov yaradıcılığı olmadığından bu haqda geniş danışmaq istəmirəm. Bəlkə qismət olsa, hansısa bir gün Aziya haqqında geniş danışarıq və ya Orjay Süleymanovun yaradıcılığından geniş danışarıq. Lakin qısa və özət olaraq deyəsi olsaq, Orjay Süleymanov Kiyev Rusiyasının altında olan türklərdən danışırdı və həmçinin Rus şərəfi sayılan İqor Polku dastanının, bir türk dastanının ruslaşdırılmasından başqa bir şey olmadığından danışırdı. Və həmçinin Orjay Süleymanov göstərdi ki, Rus nağıllarında rusların qorxulu düşməni olan Kaşşey köçəri söz kökündən formalaşmış ola bilər. Və bu arada qeyd edim ki, mən Aziya kitabını ilk dəfə 1992-ci ildə 12 yaşım olanda oxudum. Və artıq bu kitabı oxuduğum zaman mən bilirdim ki, mənim yolum türk izlərinin araşdırılması olacaq. Niyə deyirəm bunları? Çünki mənim iki böyük qiyabi müəllimim olub və bunlardan biri Orjay Süleymanov olmuşdur. Lakin, məncə Kaşşey sözü əslində köçəri sözündən formalaşmamışdır. Kaşşey sözü kas sözündən formalaşmışdır. Və heç şübhəsiz ki, bəzi rus xalqlarında Kaşşey sadəcə olaraq, koş olaraq adlandırılır. Yaxşı, kos kimdir? Artıq dəfələrlə qeyd etdiyimiz kimi, üç böyük türk tayfası var idi. Aslar, sular, urlar. Və bunlardan biri də az türkləri idi. Və biz artıq qeyd etmişik ki, və artıq qeyd etdiyimiz kimi, asların, suların, urların adında baş verən dəyişikliklər ya bu üç tayfanın yenidən biri-biri ilə birləşməsi zamanı və ya bu boylar arasında inanc problemi yarandıqda inancsız soydaşlarından fərqlənmək üçün bu boylar öz adlarının əvvəlinə və ya sonuna ök, ma və pir kimi adları əlavə edərək yeni boy adları formalaşdırmışdır. Beyni dünya görüşünə, eyni inanc sisteminə bağlı olan asların bir hissəsi inancsız soydaşlarından fərqlənmək üçün adlarının əvvəlinə ök sözünü əlavə etmişdir. Ökaz. Və ökaz sözü zamanla Oğuz sözü kimi fonetikləşmişdir. Və Oğuzların bir hissəsi daha sonralar kas kimi çağrılmışdır. Biz türk dillərində bəzən ilk saitin düşdüyünü bilirik. Misal üçün, Etrus türklərində oğlan sözü klan kimi ifadə olunur. Və eyni fonetikləşmə ilə Oğuzların bir hissəsi kas adlanmışdır. Və daha sonra bu kaslar müxtəlif yerlərdə kas, kas, kus, xas kimi adlanmışdır. Və biz əsasən tarixdə dış Oğuz və iç Oğuz kimi iki böyük qrupun xatırlandığını bilirik. Lakin Oğuzların digər böyük hissəsi kas adı ilə xatırlanmışdır. Və Rusların nağlında onların qorxulu kabusuna çevrilənlər də həmin kas türkləri idi. Və bu səbəbdən kasın, koşun, kaşşeyin gücü onun atında idi. Və bu səbəbdən Kaşşey ölümsüzdür. Çünki Oğuzlar, Kaslar güclü orduya malikdir. Dəmirdən düzələn silahlara malikdir. O, dövrün ilkal xalqlarından olduqca irəli texnologiya malikdir.
Və bəzi nağıllarda Kaşşeyin ölümsüzlüyünün səbəbi palıd ağacının başında olan, sandığın içində olan, doğuşanın içində olan ördək, ördəyin içində olan yumurta, yumurtanın içində olan inan ucundə olması hadisəsi Azərbaycan nağıllarında divlərin canının şüşədə olan bir quşda olması məntiqi ilə formalaşmışdır. Bu səbəbdən bəzi rus nağıllarında Kaşşeyin gücü onun atında idi. Bəzi nağıllarda isə Azərbaycan nağılında sintez ilə onun canı palıd ağacının başında olan bir sandığın içində idi. Və yenə mövzumuz təəssüf ki, rus nağıllarının birbaşa təhlili ilə bağlı deyil. Və bu səbəbdən biz sadəcə olaraq rus nağıllarında olan ölümsüz Kaşşeyin əslində Oğuz Kas demək olduğunu deməklə yetinəcəyik. Qəribə və faciəvisi bilirsinizmi nədir? Biz illər ilə ölümsüz Kaşşeyin ölməsinə sevinmişik. Bəli, biz rusların sevincinə şərik olmuşuq və ölən oğuzların, ölən kasların ölümünə sevinmişik. Nə dedik? Əgər biz tariximizi bilməsək, biz türk tarixindən öncəki türk tarixini, asları, suları, urları bilməsək, onda dünyanın bizə həzm etdirdiyi saxta tarixə baş əyəcəyik və bu zaman bizdən uğurlanan dastanlarımızda öz qəhrəmanlarımızın ölümünə sevinəcəyik. Bu arada qeyd edək ki, 1944-cü ildə çəkilən Ölümsüz Kaşşey filminin afişində Kaşşey normal insan rəngində göstərilmişdir. Lakin 1987-ci ildə ağqara çəkilmiş bu film rəngləndirilmişdir və bu filmdə Kaşşey normal insan rəngində olacaq Kaşşeyi göy rəngdə rəngləmişdilər. Və beləliklə, mövzumuz az türküləridir. Biz türk tarixinin min illərini, bu min illərdə olan müxtəlif puzzle-ları bir tabloda birləşdirdikdə, aslar haqqında ümumi nəticəni bu sxemdə olduğu kimi göstərə bilərik. Və biz beləliklə az türklərinin min illərdə, müxtəlif mərhələlərdə müəyyən ad dəyişikliyi ilə müxtəlif boylar formalaşdırdığını görürük. Və sxemdən də görsəndiyi kimi as boyları ilə ur boyları birləşərək Assur boylarını və həmçinin ad dəyişikliyi ilə ur as boylarını formalaşdırdığını görürük. Biz Assur boylarından günümüzdə Azər, Azərbaycan sözünün kökünün formalaşdığını görəcəyik. Həmçinin Uras boylarından Aras sözünün formalaşdığını görürük. Və həmçinin İtaliyaya gedən Etrusklar bayrəsində danışan Herodot onların özlərinə Aras dediyini qeyd etmişdir. Biz qeyd etməliyik ki, türk sözü Ur-Türk boyları ilə bağlıdır və daha sonra növbəti bir mərhələdə turlar özlərinə Türök demişdir. Artıq qeyd etdiyimiz kimi, öç sözü Tanrı sözünün sinonimlərindən biri olmuşdur və türök sözü hərfi mənada Allahlı turlar, imanlı turlar deməkdir. Və biz sxemdən də gördüyümüz kimi aslar həmçinin turlar ilə də birləşmişdir. Və ola bilsin ki, həmin dövrdə bu birlik Turas və ya Astur kimi adlanmışdır. Lakin daha sonra bu boylardan bir hissəsi qəti olaraq Turas, digər hissəsi isə Astur kimi adlanmışdır. Biz irəlidə Turas və Astur boylarının tarixdəki izlərini geniş şəkildə şərh edəcəyik. Və biz həmçinin
asların bir hissəsinin özünə öçaz dediyini görürük və öçaz sözü daha sonra Oğuz sözünə çevrilmişdir. Artıq qeyd etdiyimiz kimi Oğuz sözündən o hərfinin düşməsi ilə bir hissə daha sonra özlərini kas adlandırmışdır və daha sonra kas boylarının adı kas, xəs, kus kimi fonetik dəyişimlərə uğramışdır. Və biz bu haqda da qarşıda geniş danışacağıq. Biz su boylarının adlarının etimologiyasının təhlili zamanı gördük ki, yeni yaranan adlarda ma sözü, mən sözü də üstünlük təşkil etmişdir. Və biz həmçinin eyni məntiqin davamına az türklərində də görürük. Asların bir hissəsi özlərini maas adlandırmışdır. Və biz tarixdə daha sonra qarşımıza mesi boylarının çıxdığını görəcəyik. Və həmçinin daha sonra mas boylarının bir hissəsi özlərinə el sözünü birləşdirərək mas eli, mas el kimi adlandırdığını görəcəyik. Və biz tarixdə mas el boylarından qarşımıza mosul və masallı kimi adların da çıxdığını geniş formada izahını verəcəyik. Və biz həmçinin mas, mənas sözünün formalaşdığını görürük sxemdə. Və Manas dastanında ən məşhur, ən uzun dastan Manas dastanıdır. Və beləliklə biz əslində Manas sözünün də Manas sözündən formalaşdığını görürük. Biz Ur türklərinin daha sonra özlərini Tur, daha sonra Türk adlandırdığını bilirik. Və daha sonra inancsız türklərdən, türklərdən fərqlənmək üçün türklərin bir hissəsi özlərinə ökük türk demişdir. Günümüz fonetikası ilə Göktürk demişdir. Və biz az türklərinin də bir hissəsinin adlarının əvvəlinə ökük və gök sözünü əlavə edərək yeni boy adlarını yaratdığını görə bilərik. Sxemdən də göründüyü kimi asların bir hissəsi müəyyən bir zaman kəsiyində özlərini gökas adlandırmışdır. Və biz gökas sözündən hakas, göyəzən və qaqaus sözlərinin qarşımıza çıxdığını görəcəyik. Biz su türklərinin bir hissəsinin özlərinə müəyyən bir zaman kəsiyində adlarının sonuna pir sözünü əlavə edərək subir, subar adlandırdığını görmüşdük. Və eyni məntiqin davamı kimi az türkləri də adlarının əvvəlinə pir sözünü əlavə edərək pars, bars boylarını yaratdığını deyə bilərik. Biz qarşıdakı mövzularda pir boyları və bars boyları haqqında, həmçinin börü boyları haqqında geniş danışacağıq. Və biz gördüyümüz kimi, as boyları min illər ərzində müxtəlif boy adları formalaşdırmışdır. Və bütün bunların hamısının bir mövzuda danışılması qeyri-mümkündür. Və həmçinin bəzi yoldaşlar, bəzi izləyicilərimiz mövzularımızın uzun olması ilə bağlı şikayət edir. Qeyd etməliyəm ki, unudulmuş, unutdurulmuş türk tarixini danışmaq o qədər də asan deyil. Çünki danışdığımız hər mövzunun hər detalı yenidir. Başa düşürəm, bunları qəbul etmək, həzm etmək çətindir. Və mən də çalışıram ki, bu mövzular qısa və anlaşılır olsun. Lakin, əmin olun ki, elə mövzular var ki, onları 2 saatda danışsaq zaman yetməz. Sxemdə göstərdiyimiz az boylarının formalaşdırdığı yeni boy adlarının geniş təhlilinə növbəti mövzumuzda davam edəcəyik. Qeyd etdiyimiz kimi, türk tarixindən döncəki bir türk tarixi var və biz o tarixi unutmamalıyıq və bizə unutdurulmuş həmin tarixi yenidən öyrənməliyik. Yoxsa digərlərinin sevincinə şərik olaraq özümüzün ölümümüzə sevinəcəyik. Özümüzü, keçmişimizi tanımaq və unutmamaq diləyilə. Mən Rəşad Tahiroğlu, unudulmuş tarixinizi ilə, sizinlə, görüşmək ümidi ilə.